Hələ nəmə ibtila? Burada bir sual yaranır ki, nemət bir imtihandır mı? Naam, imtihan və ixtibar. Kul nəmə an'am Allah biha aleyna fe ixtibar lana. Həl nəncəh fil ixtibar əv la? Bəli, Allah Azze ve Celle bizə göndərdiyi hər bir nemət imtihan və sınaqdır. Və biz, yəni Allah Teala bu nemətləri göndərməklə baxır ki, qulları bu nemətdən, yəni imtihandan keçir yoxsa yox. Kayfa tənjəh fil ixtibar? Bu imtihanlar necə qurtarmaq olar, necə keçmək olar? Tənjəh bi əmrayn, vallahu aləm. Bu bundan iki yolu, bunun iki yolu vardır. Qabla an təti nəmə la tətəalləq illa billah. Birincisi, nemət gəlməmişdən öncə mütləq Allah Azze ve Celle-yə bağlanmaq lazımdır. Təmşi əhyanən vəhdək fi tariq və tənzur ilə mətaət dünya fi minə səyyarat minə qusur təqul ləv yətəarraf aləyəl əmir əvəl vəzir əvəl təcir və əqtiyinə min əmvali. Məsələn, insan, Rabbisinin hər hansı bir yolda gedir, qarşısında böyük saraylar, bahalı maşınlar çıxır və qəlbinə gəlir ki, qarşıma böyük bir insan çıxaydı, böyük vəzifə sahibi çıxardı, bunlardan mənə də hədiyə edəydi. Hədə təalluq bi qeyrilləh. Bu artıq Allahdan başqasına bağlanmaq deməkdir. Əl-cənnə tutlab min mən? Cənnət Allah Azza və Cəllədən istəyir. Tutlab min Allah Subhanə və Teala, nəhu əlləzi əmlikə. Çünki cənnətin sahibi Allah Azza və Cəllədir. Tayyib, ar-rizq tutlab min mən? Ruzi kimdən istənilir? Min Allah. Ruzi də Allah Azza və Cəllədən. La yəmlikə rizq əl-vəzir, vələ təcir, vələ əmir, vələ qayru. Çünki ruzinin də sahibi nə əmir, nə nazir, nə dövlət bahçısı, heç kəs deyil. Ruzinin haqqı sahibi Allah Azza və Cəllədir. Fələ nətlub, vələ nətəalləq illə billah. Ona görə biz yalnız Allah Azza və Cəllədən bağlanmalıyıq və yalnız da Allah Azza və Cəllədən istəməliyik. Və həzə ləzi nəsmə min bəğzın nəs, həzə təalləq bi qeyri ilə. Yəqil, məzə sənə ələnə xukkam, məzə sənə ələnə ələmə, əynə ələrəb, əynə ələrub, əynə ələxəlic, məsələn. Həzə təalləq bi qeyri ilə. Atlub min Allah Subhanahu wa ta'ala. Necə ki, bugünümüzdə bəzi insanlardan eşitirik, deyirlər ki, bahçılarımız hara baxır, insanlar, böyük insanlar hara baxır, müsəlmanlar hara baxır, ərəblər hara baxır, bizim ərəbliyimiz harada qaldı, ərəb dövlətləri hara baxır. Bunların hamısı Allahdan başqasına bağlanmaqdır, yəni Allahdan başqasından yardım istəməkdir. Bizə vacib olan ki, qəlbimiz Allah Azza və Cəllə bağlanmalıdır, insanlara deyil. Fə idə təalləqt billah və ləm tətəalləq bi əhəd, hədə mə'nəh Əgər biz Allah Azza və Cəlləyə bağlanarıqsa, Allahdan başqasına bağlanmarıqsa, deməli artıq birinci imtihanından keçmiş oluruq. Yabqəl ixtibar əl-thani. İkinci qalır, burada ikinci imtihan qalır. Bə'də ən tə'tin nə'mə. Bu da nemət gələndən sonra olan imtihandır. Mədə təsnə? Nemət gələndən sonra insan nə etməlidir? Təşkur ha. Bu nemətə görə müslə, insan nemətə görə şükür etməlidir. Təşkur bil qalb, iqtiqad, ənə kul mə bikə min nə'mə fəhə min Allah. La təqül həzə bi ciddi, həzə bi ticarəti, həzə bi ilmi, la. Birincisi, qəlbinlə insanın şükür etməsidir ki, qəlbinlə etiqad edirsən ki, bu Allah Azza və Cəllənin sənə verdiyi lütf və fəzilətdir. Yəni, sənə qazancınla və ya çalışmağınla, sənə hər hansı bir vəzifə sahib olduğun üçün deyil, sırf Allah Azza və Cəllənin sənə lütfi olaraq verilmişdir. Təşkurha bilisənik, təqul ya Rabbi ləkəl həmd, yəsələk insan min əyn ləkə hədə, təqul hədə min fəzli Rabbi, hədə min Allah. İkincisi, dilinlə Allah Azza və Cəllə şükür etmək ki, Allahım sənə həmd olsun, sənə şükürlər olsun, mənə bu neymətləri nəsib etdirin. İnsanlar səndən soruşanda ki, bu sənə bu neymət hardandır, deyirsən ki, bu Allahın mənə verdiyi fəzilətdir. Təşkurha bil cəvarih bi ən təsrif həzih nə'mə fi şükrəl mün'əmül mütəfəzzil. Nə'mətəl mal yunfaq fi ta'at illəh. Nə'mətəl ilm yuallam. Və həkədə və Allahu ələm. Üçüncüsü də şükürün üçüncü hissəsi də əməllərlə şükür etməkdir. Belə ki, o şükürü, o nemətləri, o verilən nemətləri, o neməti verənin yolunda sərf eləməkdir. Məsələn, mal nemətini o verənin yolunda xərcləməklə, onun itaətində xərcləməklə ona şükür etməkdir. Elm nemətini insanlara öyrətməklə Allah Azza və Cəlləyə şükür etməkdir. Düzünü Allah bilir.